Verilişimizə Ağcabədi rayon Boyad kənd sakini Solmaz Məmmədova müraciət edib. Qarabağ büromuzun əməkdaşı Novruz Vəliyevlə görüşən şikayetçi iddia edir ki, 44 günlük vətən müharibəsi zamanı yaşadıkları yerin yaxınlığına düşən top mərmiləri nəticəsində evləri qəzalı vəziyyətə düşüb. Otaqların divarlarında yaranan çatlar səbəbindən isə ev hər an uça bilər. Gecə saatlarında evdə qorxu içində yaşayan ailə həyatlarının təhlükə altında olduğunu deyir. Solmaz xanım bildirir ki, müharibədən sonra kənddə dağılan evlərə baxış keçirmək üçün ayrılan komissiya onların evlərinə baxmayıb. Onlar da bu səbəbdən bir çox qurumlara müraciət edərək evlərinə baxış keçirilməsini və dəymiş ziyana görə təzminat verilməsini istəyib. Atılan toplar nəticəsində bizim evimiz belə qəzalı vəziyyətə düşübdü. Elə bir günə ki, müəyyən əşyalarımız tökülüb qırılıbdır. Biz də kasıb ailəyik, düzəldə bilmirik də, imkanımız yoxdur özümüzü. Gəldirərkən digər kətlərdə, öz kəndimizdə də müəyyən evlərə, hamısına baxdılar, köməklik elədilər. Bizə bir köməklik olunmadı. Nə o pul barəsində, nə bir yardım barəsində heç nə bizə köməklik olmadı. Xahiş edirik ki, bizim bu qəzalı evimizə, bizim kasıb evimizə əncam çəkəsiniz, köməklik eləyəsiniz. Hamımızda 5 nəfərik, anam da xəstədir, atam da rəhmətə gedibdir, qardaşım da fəhlədir, mən də fəhləyim. Köməkdən imkanımız yoxdur ki, düzəldək. Mən də xahiş edirəm ki, artıq dərəcədə bizim bu evimizə bir əncam çəkəsiniz, bizə köməklik eləyəsiniz. Bizim bura yataq otağımızı qəzalı vəziyyətdədir, sizdən xahiş edirəm, bizə kömək eləsiniz, biz harada yaşayaq. Yata bilmirik də, gecələr biz burada. Qorxa-qorxa yatırıq. Məmmədovlar ailəsinin probleminə Ağcabədi rayon icra hakimiyyəti başçısının memarlıq və tikinti şöbəsinin müdiri baş memar Səfər Səfərov aydınlıq gətirdi. Boyad kənd sakini Məmmədova Solmaz Telman qızının şikayət əsasında bildirmək istəyirik ki, həmçinin işçi qrupu rayon ərazisində fəaliyyət göstərən zaman Boyad kəndində də fərdi yaşayış evlərinə, sahibkarlıq subyektlərinə baxış keçirilmiş forma birlər akt tərtib olunmuşdur. Ancaq Məmmədova Solmaz Telman qızı vaxtında məlumat vermədiyinə görə işçi qrupu tərəfindən o evə baxış keçirilməmişdir. Məlumat üçün bildirirəm ki, işçi qrupu işlədiyi dövrdə 12 noyabr, 5 dekabr tarixlərində hər bir vətəndaşın özünə və fərdi yaşayış evinə həssaslıqla yanaşmış, heç bir ayrı seçkiliyə yol verməmişdir. Hətta 18 may, 23 may tarixlərində 96 vətəndaşın yenidən müraciət əsasında Azərbaycan Respublikası Dövlət Şəhərsalamlar və Arxitektura Komitəsi, Fövqəladə Hallar Nazirliyi, vaidiyyəti qurumunun nümayəndələri ilə təkrar baxış keçirilmiş, ilkin akt öz qüvvəsini saxlamışdır. O ki, qaldı, düzdür. Həqiqətən də elə insanlar olub ki, vətən müharibəsi zamanı fərdi yaşayış evlərində olmayıblar, hərbi hissələrdə olublar, kənar rayonlarda olublar. Bu evlərin 20-23 nəfərinə nəzərdə tutmaq olar ki, yəni öz tərəfimizdən baxış keçirmiş ki, bunlara komissiya yenidən fəaliyyət göstərəsə, baxış keçirlər. O ki, qaldı, əhalinin çoxsaylı müraciətləri var ki, bizim evimizə belə ziyan dəyib. Həmçinin Məmmədova Solmaz Telman qızı kimi araşdırma nəticəsində məlum olur ki, vətəndaşın fərdi yaşayış evinə və ehtiyanın sahəsinə heç bir mərmi düşməmişdi. Mərmi düşməyən halda da bu evlərə baxış keçirəcək məlum olur. Tikinti norma və qaydalarına əməl olunmur. Bina tikiləndə onun bünövrə əsası yaxşı qoyulmayıb. Yəni karkas, kəmər hissələri atılmayıb. Bina köhnəlməyə məruz qalmış. Ona görə də binanın daxilində müəyyən çatlar əmələ gəlmişdi. Bu da vətəndaşın öz hesabına həyata keçirilməsini nəzərdə tutulur. Bununla bağlı dövlətin elə bir vəsaiti yoxdur ki, mərmi düşməyən və yaxud da zərər çəkməyən hər bir vətəndaşın neçə nəfər adam sosial müraciətlərlə bağlı vəsait ödənilsin. Və ona görə də vətəndaşın qaldırdığı məsələ əsassızdır. Əgər yenidən işçi qrupu fəaliyyət göstərərsə, vətəndaşın fərdi yaşayış evinə bir də baxış keçirilə bilər. Odur ki, Solmaz Məmmədovaya bundan sonra ümid etmək qalır ki, dövlət komissiyası onun evinə də baxış keçirəcək və vəziyyəti düzgün qiymətləndirərək vətəndaşı narahat edən problemi aradan qaldıracaq.